biz şəhid ailələri olaraq bizə olan haqsızlıq, bizim evlatlarımıza olan haqsızlığa etiraz əlamətləri hər yerdə deyil, sosial şəbəkələrdə də yazmışıq. Bizim şəhidlər, 3000-dən çox şəhidimiz var, Xocalı şəhidimiz var, 1-ci Qarabağ şəhidlərimiz var. Bunların hər birinin adı sosial şəbəkələrdən, Google-dan, Wikipedia-dan silinir. Yəni, bunu silənlər də əslində azərbaycanlılardır, amma onlar nə tər azərbaycanlı deyilirsə, onu mən başa düşə bilmirəm. Yəqin qanlarında qarışıqlıq var ki, onlar sırf Azərbaycan şəhidlərini Wikipedia-dan siliblər. Buna biz şəhid ailələri adı olaraq etiraz edirik. Mən şəxsən Heydərov Vasifin anası olaraq etiraz edirəm. Mən də bir şəhid anası kimi bu haqsızlığa etirazımı bildirirəm. Yəni, bizim oğullarımız qanları ilə, qanları bahasına alınmayan, 30 ildə alınmayan torpaqları geri qaytardılar. Yəni, onların, şəhidlərin adının silinməsinə mən də etiraz edirəm. Yəqin ki, onların silinməsində iştirak edən insanların qanı erməni qanıdır. Əgər Azərbaycanlı olsa, bu səhvə yolu verməz. Şəhidlər axı bizim başımızın tacıdır. Birinci Qarabağ şəhidi Aydın Qasımovun bacısı olaraq bu Wikipedia-dan, Google-dan şəhidlərimizin, bütün Azərbaycan şəhidlərinin haqqında olan məlumatların silinməsinə etirazımı bildirirəm. Bu gözəl analarımız dediyi kimi, onlar Azərbaycanlı olsa da, mən də bilmirəm onlar necə Azərbaycanlıdır, pula satılmış Azərbaycanlıdır, kimdir, qanları erməni qanından olan Azərbaycanlılardır, bilmirəm. Allah onlara lənət eləsin ki, bizim o gözəl nur üzlü qardaşlarımızın, balalarımızın haqqını taftalayıblar, onların adlarını qorqurdan, Wikipedia-dan siliblər. Biz hörmətli, möhtərəm prezidentimizə müraciət edirik ki, bizim prezidentimiz Azərbaycanın müstəqilliyini ilk dəfə döyüşə gedən oğulların, onların arxasınca 44 günlük müharibədə torpaqları geri qaytaran oğulların, antiterror İçində şəhid olan qəhrəman oğulların hər birinin özünə görə bir qəhrəmanlığı var. Bütün Azərbaycan şəhidlərinin xahiş edirik, bizim bu balalarımızın, qardaşlarımızın haqqını geri qaytarın. Onların adları həmişəlik olaraq, əbədi olaraq tarixlərə yazılsın. Həmçin xahiş eləmişəm, Rusiya prezidenti Mehriban xanıma yazmışam. İndi baxar, baxmaz Allah kömək olsun. Çünki yəni bu Google-dan, bu Wikipedia-dan, bu uşaqlarımız, bu vətənpərvər balalarımızın adı silinməsin. Onlar evlat qoyub gedib, balalarını körpə qoyub, üzünü görməyib. Onların adları silinməməlidir, onların adları tarixə düşməlidir. Yəni buna biz etiraz edirik. Yəni bu düzəlməlidir. Balalarımız səsini eşitsin, səs versin bizə. Mən də çox yazmışam, Allah eləyər, eşidər. 30 ildə torpağı alınmayan torpağı, yaylığımızı geri qaytarıb. O balaların adları niyə silinməlidir? O oğullar qaytardı bu vətənə, bu millətimizi yaşatdı onlar bizim. Çünki ona görə ki, onlar 44 gün vuruşdu, 33 min bala o torpağı qaytardı. Yəni, hamısı şəhiddir, canım qurban, köhnələrə də canım qurban. Onlar yaşatdı, yaratdı ki, bu balalar da aldı torpaqları. Ruhları şəhid olsun, məqamları çay olsun, ancaq bu işə baxılsın.